Zəhra övladını tərk etmək üçün gətirilən bəhanələrin günahdan daha hổs olduğunu bilmirdilər. Hüseyn ibn Ənni tənha qoyan şəxslərin əzabları onlarla bərabərdir. İstər Yesidin göndərdiyi muzdur olasan, istərsə də ibadət etmək bəhanəsi ilə bir tərəfə çəkilənlərdən olasan. Hüseyn həm şərəflə yaşamağı, həm də şərəflə ölməyi öyrətdi. Allahın salamı olsun peygambərə ki dini meydanə çıxartdı. Hüseyn sonu yaşatdı. Salam olsun Hüseyn ibn Əliyə. Salam olsun övladlarına və salam olsun əshabına. Salam olsun Zeynəb'in ahnaləsinə və salam olsun Abbas'ın kəsilmiş əllərinə. Salam olsun Hürrə və salam olsun Qasimə və Əliyə Əkbərə. Şəh